ikinci qrup Qarabağ əhalidir. Müharibədən gəldikdən sonra səhhətində bir çox problemlər yaranmışdı. Hərbi komissiyanın cavabı gələndə baxdıq ki, yoldaşımın ikinci qrup Qarabağ əhali kəsilib, mülkü əlilik verilmişdir. Kanalımıza müraciət edən Solmaz Əliyeva deyir ki, onun yoldaşı Famil Əliyev 1-ci Qarabağ döyüşləri zamanı yaralanıb və 2-ci qrup əlillik təyin edilib. Müharibədən sonra isə bir neçə xəstəlik yaranıb Famil bəydə. Şikayətçi deyir ki, bu il may ayında yoldaşı həkim komissiyasından keçib. Hərbi komissiyadan keçdikdən bir müddət sonra ona cavab olaraq hərbi əlilliyin ləğv edildiyi cavabı gəlib və ona mülki əlillik təyin edilib. Vətəndaş isə buna etirazını bildirərək onun yoldaşının hərbi əlilliyinin təyin edilməsini ölkə başçısı İlham Əliyevdən və vitse-prezident Mehriban Əliyevadan xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Salam, hər vaxtınız xeyir. Mən Əliyeva Solmaz, yoldaşım Əliyev Famil Həmidoğlu. İkinci qrup Qarabağ əhalidir. Birinci Qarabağ müharibəsi döyüşlərində iştirak etmiş və ikinci qrup Qarabağ əhali yaralanıb, ikinci qrup əlil olmuşdu. Müharibədən gəldikdən sonra səhhətində bir çox problemlər yaranmışdı. Şəkər olmuş, nevroz olmuş, onun da əlaməti nəticəsində bir neçə il bundan öncə başından ağır insult, ürəkdən infarkt keçirmiş, danışıq qabiliyyətini tamamilə itirmişdi, işləmə qabiliyyətini tamam itirir, sağ tərəf yaxşı işləmir, yaddaşında problemlər var. Bu yüzden bu il may ayında yoldaşımın komissiya vaxtı çatdı, pensiyası dayandı. Biz komissiya üçün getdik Azərbaycan Respublikasının Əllərin Bərpa Mərkəzinə. Orada yoldaşıma dedilər ki, hərbi komissiyadan keçməlidir. O da getdik hərbi komissiyadan keçdikdən sonra hərbi komissiyanın cavabı gələndə baxdıq ki, yoldaşımın ikinci qrup Qarabağ əhali komissiyadan kəsilib, mülkü əlillik verilmişdir. Biz orada öz etirazımızı bildirdik. Çünki yoldaşım ağır xəstədir. Onun aldığı pensiyası ayda 400-500 manat onun müalicələrinə pul gedir. O aldığımız pul onun müalicələrinə güclə çatır. Buna görə də biz öz etirazımızı bildirdik. Üzümü tuturan cənab prezidentimiz İlham Əliyevə, xanım Mehriban Əliyevaya onlardan kömək istəyirəm. Bizə köməkli eləsinlər. Yoldaşımın öz hərbi qrupunu özünə qaytarsınlar. Çox xahiş edirəm. Xalqıma üst tuturam. Bizə köməkli eləsinlər. Yoldaşım ağır xəstədir, danışa bilmir. İşləmə qabiliyyətini tamamilə itiribdir. O yüzden onun əvəzindən mən xalqıma müraciət edirəm, prezidentimə, Mehriban xanıma müraciət edirəm ki, yoldaşımın haqları əlindən alınmışdır. Xahiş edirəm, onun haqlarını özünə qaytarsınlar, qrupunu bərpa eləsinlər.